Mən Bağırov İmran, Vəzirxan oğlu şəhid Emin Bağırovun atasıyam. Əslimiz də Xızır ayının Tudar kəndindəndir. Biz özümüz də dindar ailə olmuşuq. Emin də göz açıb, namaz qılıb, ibadət edən uşaq olub. Məhərrəm ayında, Məhərrəm ayı girəndə biz imamın təziyyəsini saxlayırıq. Bir qonum, qonşu, məsələn, imamın 40-ına can 5 gün, bir evdə, 3 gün, bir evdə. Emin də o məclislərdə, imamın məclisində həmişə məsiyyələr deyərdi. Məhləmiz də qədimi məhlədir, ağır məhlədir. Hər adam özünü istədiyi kimi apara bilməz, məsəlisin, gəlsin maşınla, sürətlə keçsin, yaxud versin maytofona, cəmatı narahat eləsin. Görürsən, Məhərrəm ayı olur, imamın məclisləri olur, Emin də etiraz eləyirdi ki, maytofonumuzun sesini azaltın, hörmət eləyin cəmatın ənənəsinə, adətinə. Və məhlə ki, başa salırdı ki, biz necə özümüzü aparırsınız, özümüzü elə aparmalısınız. Mən elə bir anadan olanda elə bir 40 günlük olmuşam, sətarcam olmuşam, evdə danışır anam gəlir mənə. Aparlar, daha həkimlər deyib, indi nə bilə yaşadı da, aparlar məni Nərdarana, Rəhimə xanımın məzarına. Orada bir quyu var idi, deyirlər ki, bu uşaq bu sudan içsə, o quyunusundan yatsa, yaşayacaq. Böyləm, deyirlər, suyu çəkdilər, bir qaşıq verdilər mənə, gözüm gedər yuxuya. Deyirlər ki, uşaq yaşayacaq. Azərbaycanda bir neçə ziyarətgahlarımız var, aparırdım hamısına elə bir uşaqları ziyaret etməyə. Nərdarandakı şəfa tapdığıma görə, ən çox ora aparın Rəhmə xanımın üstünə. Mən Bağırov Sədaqət, şəhid Emin Bağırovun anasıyam. Mən oğlumla fəxr edirəm. Allaha min şükürlər olsun ki, Allah Teala mənim oğlumu şəhadət zirvəsinə uzatdı. Allah cəmi şəhidlərimizin məqamını uzayırasın. Emin çox dindar uşaq idi. Əhl-i beyt sevgisi onun ürəyində həddindən artıq idi. Namaz qılırdı, oruç tuturdu, mərsiyələr deyirdi. Emin əhl-i beyt aşığı idi, çünki ona ailədən gəlirdi. Bizim ailəmiz çox dindar ailəyik. Həmişə biz imamların ad günü, şəhadətlərini keçirdirik. Allaha min şükürlər olsun ki, Allah bizə nəsib eləyib, namaz qılırıq, oruç tuturuq. Əhl-i beytin sevgisi ürəyimizdə var. Onlarsa məclislər keçirdirik. Çox şükürlər olsun Allaha ki, Allah bizə bunu nəsib edib. Mənim oğlum Emin çox ailə canlı idi. Atasına, anasına, qardaşlarına böyük məhəbbəti vardı. O bir dəfə mən xəstələnəndə o idmana tələsirdi. Mənim oğlum idmana tələsdiyi halda o getdi, dedim mama, mənə getdi meyvə aldı, doğradı, gətirdi, verdi mama, mənə ki, sən xəstəsən. Mən dedim ki, atam, sən get idmana da, eybi yoxdur, deyirdi, yox. Birinci mən valideynlərimi xidmət edeyim, sonra idmana gedərəm. Emin çox xeyirxah oğlanıdır, çox xeyirxah uşağıdır. Bizim məhəllədə dükanımız var idi. Həmişə o ehtiyacı olan ailələrə, kasıb ailələrə qiymətindən aşağı mal verirdi. Elə vaxt olurdu ki, onlara havayı verirdi, yəni nisiyə də verirdi ki, mama, bəlkə onların imkanı yoxdur, heç nə ala bilmirlər. Çox ürək rəhimdildi. Emin, elə bir uşaq vaxtından hərbiyə çox meyli var idi. Mən razılıq vermədim. Özü bir çox idman növlərinə məşğul olub, ən elə bir ki, istədiyi idman növləri boksla uşusandı idi. Bir çox nailiyyətləri də var, medal, Respublika çempionu olub.
Emin həm fiziki gücə malik idi, həm idmançı idi. Özü də görürsən də indi məhəllədə, yəni məktəbdə dava düşəndə həmişə zəiflərin tərəfini saxlayırdı. Həm də qoymurdu çox dava dalış, hörmət də eləyirdi, onu sakitləşdirirdi, barışdırırdı. Elə bir uşaqlar arasında güclü bir dava düşmüşdü, elə bir qan düşəcəkdi də. Eminə demişdilər ki, bəs belə bir hadisə olub. Emin gəldi, həmən elə bir uşaqlar ayrı-ayrı məhəllənin uşaqları idi, yığılışmışlar talpa. Emin gəldi, həmən elə bir o davanı yatızdırdı, barışdırdı iki tərəfi də. Hörmət elədilər Eminə, o davadan bir-birinə barışdılar. Mən Yaqub Bağırov, Şəhid Emin Bağırovun böyük qardaşıyam. Emin Bağırov 2014-cü ilin may ayında məktəbi bitirmişdi. Bir neçə ay sonra isə oktyabrın 8-i hərbi həqiqi xidmətə yola düşmüşdü. Mənim qardaşım döyüşçü doğulub, şəhid olan qəhrəmanlardan biridir. Uşaq vaxtından həmişə idmana böyük həvəsi olub. Ümumilikdə götürəndə idmanın 7 növü ilə məşğul olurdu. Ən çox isə boks və uşu sando ilə məşğul olurdu. 2013-cü ildə Emin uşu sando idman növü üzrə Azərbaycan birinciliyinə layiq görülmüşdü. Ondan sonra isə 2014-cü ilin oktyabrın 8-i hərbi xidmətə yola düşdü. İlk 3 ayını Lənkəran şəhərində xidmət eləmişdi. Ondan sonra PCR-dan qəbul etdikdən sonra Beyləqan şəhərində xidmətini davam etdirmişdi. Emin 8 ay xidmətdə olanda xüsusi təyinatlardan gəlmişlər seçməyə. Hər hərbi hissədən elə bir ki, idmançı uşaqları seçib aparırdılar ora. Orada Emin müraciət eləmişdi ki, bəs mənə də xüsusi təyinatlar yazın. Orada ona bildirmişlər ki, bəs sənin elə 9 ayın tamam olmasa biz səni ora qəbul eləyə bilmərik də. Nəsə Emin çox israr etmişdi. Eminə demişdilər ki, sən gözlə, biz səni gəlib mütləq götürəcəyik də oradan. Ondan sonra isə xüsusi təyinatlı qüvvələrdə öz xidmətini, yəni ki, o kurslara qatıldı, 6 aylıq kurslara. Emin gili o kursda, yəni bir çox çətinliklər keçdikdən sonra elə 500-600 nəfərin içində 25 nəfər bu kursları bitirmişdi ki, onlardan biri də Emin idi. Emin birinciliklə bitirmişdi bu kursu. Emin Bağırov hələ Beyləqanda olduğu müddətdə, yəni Milli Orduda xidmət etdiyi müddətdə, yəni bizlə əlaqə yaratmışdı. Biz ona boks əlcəklərini göndərmişdik, sonra lapalar göndərmişdik orada məşq eləməyə. Emin orada boş vaxtlarında əsgərlərimizə, yəni idman keçirdi, orada boks fəndləri falan öyrədirdi onlara. Bundan sonra da Emin hələ ləqəbi boksör olaraq qalmışdı. Xüsusi təyinatlarda da Eminə boksör, boksör deyə səslənirdilər, çağırırdılar. Emin həmişə birinci olmaq istəyirdi. Çox fəal uşaq idi. Sevirdi nailiyyət qazanmağı. O hətta idmanda neçə yerdə birinci yerə çıxıb. İdmanda da fəal idi. Hətta o şəhidlikdə də tələsirdi şəhid olmağa. Birinci olmaq istəyirdi. Allah Taala ona şəhidlik də qismət elədi. Mənim oğlum Emin Bağırov. Həmişə dilinin əzbəri idi ki, mama, mən şəhid olacağım. Mən də deyirdim, Emin, niyə hələ deyirsən? Deyirdi, yox, mama, mən şəhid olacağım, sən də şəhid anası olacaqsan, fəxr edəcəksən oğlunla. Onun dilinin əzbəri şəhid olmaq idi. Həm də ki, deyirdi, mama, bu torpaqlarımız ermənilərin əlindədir, mənim ürəyim dözmür. Mən yaşaya bilmirəm, mən yata bilmirəm. O torpaqlarımızı biz ermənilərdən almalıyıq. Elə mənim övladım öz arzusuna çatdı. Talış kəndi uğrunda şəhid oldu, şəhidli məqamına ucaldı. Eminin ən böyük arzusu vətən uğrunda şəhid olmaq idi. Yəni, hər oğlun arzusu deyil ki, gənc yaşında özünə şəhidli arzu eləsin. Emin bunu sid qəbildən özünü arzulayırdı. Bu, yəni, öz Instagram hesabında da 2015-ci ildə hələ xidmət dövründə, Milli Orduda xidmət etdikdə belə o yazırdı ki, mən şəhid olacağım. Belə şey, onun bir şeiri var ki, əsgər oldum, gedirəm irəli, haqqımı halal et anam. Bəlkə qismət olar, şəhid oldum. Bayram günü, bayram payımı saxlama, şəhid olsam qəbrin üstə ağlama. Həmişə
Hər yerdə birinci olmağı yəni sevir də. Şəhidlikdə də birinci olur. Emin Bağırovun şəhidlərə böyük hörməti var idi. Ən çox da Mübariz İbrahimovu çox sevirdi. Onun həmişə yəni ki, həyatı ilə maraqlanırdı, keçdiyi döyüş yolu ilə maraqlanırdı. Mübariz İbrahimovun hətta o kalendarı var idi, o gətirib evdən asmışdı onu. Yəni kumir seçmişdi özünə, bir qəhrəman kimi, ideal kimi Mübariz İbrahimovu götürmüşdü bayatda özünə evin. Onun kimi də şəhadət zirvəsinə, qəhrəmancasına yüksəldi. Emin Bağırov çox güləriz, mehriban biri idi. Amma o hərbi xidmət müddətində və xüsusilə də xüsusi təyinat kurslarını keçəndən sonra xasiyyətində, rəftarında ciddi dəyişikliklər baş vermişdi. Yəni az zarafat edir, az gülürdü. Nə vaxt Emini dindirirdin, bildirirdi ki, mən Azərbaycan torpaqlarının qisasını, xüsusilə də Xocalı faciəsinin qisasını düşməndən alacağım. Emin döyüş yolundan danışım sizə. Xüsusi təyinat kurslarını bitirdikdən sonra Emin orada xidmətə davam edirdi. Elə bir ki, aprel ayının 1-dən 4-ünə qədər gedən döyüşlərdə, Talışkəndi uğrunda gedən döyüşlərdə iştirak etmişdi. Emin Bağırovun aprelin 1-i hərbi xidmət müddəti bitmişdi, lakin könüllü surətdə olaraq döyüşlərə qatılmışdı. Emin xüsusi təyinatlı qüvvələrdə əməliyyat bölüyündə idi. Onlar aprel ayının 4-ü səhər Talışkəndi istiqamətində hücuma keçmişdilər. Hətta orada erməni xüsusi təyinatlıları ilə qarşı-qarşıya gəlmişdilər. Elə bir məqam olmuşdu ki, orada Eminin sonradan döyüş yoldaşları bizə gəlirdi. Həmin uşaqlar da bu döyüşlərdə şəhid olub. Onlar bildirdilər ki, biz həmin yerdə, yəni ermənilərin əlbəyaxa davaya kimi də getmişdik. Mən belə düşünürəm ki, Emini zəfərdən zəfərə aparan səbəb də məhz şəhid olmaq niyyəti olmuşdu. Eminin qeyrəti, keçdiyi döyüş yolu və vətən sevgisi bu günlərin bütün Azərbaycan xalqına bir nümunədir. Emin özündən çox, yəni dostlarını və ya başqalarını fikirləşirdi. Eminin xüsusi təyinatlı qüvvələrdə Nicat Abdullayev adında döyüş yoldaşı var idi. Elə bir həmin uşaq evin tək oğlu idi da. Onu döyüşə yazanda komandiri Emin müraciət eləmişdi ki, komandir, bəs mənim ən savayı evdə atam və iki qardaşım var. Biz üçümüzdən birimiz vətənə qurban olaraq deyə özünü qabağa atmışdı, döyüşlərə qatılmışdı. Eminin döyüş yoldaşı var idi, vətən müharibəsi qəhrəmanı. Qəzənfər Mütəllimov. Qəzənfər həm bizim yerlimiz idi, həm də xüsusi təyinatda pələng ləqəbli şəhid kimi tanınır. Aprel döyüşlərində də Eminlə bir yerdə yəni döyüşə qatılmışdı. Hətta Emin şəhid olduqdan sonra Qəzənfər bizə tez-tez gəlib gedirdi. O bildirirdi ki, məhz o döyüşdə biz yəni bacardığımız qədər silah sursat üstümüzə götürmüşdü. Bir yəni qab belə olsun, nə su, nə yemək, nə içmək. Ancaq silah sursat götürmüşdük ki, yəni qabağımıza niyyət qoymuşduq ki, biz erməniləri yəni darmadağın edəcəkdi. Ayın ikisi Emin zəng elədi, axşam istəyirdi, danışdı. Dedi, ata, at çox məlumatın olmamış olmaz, naniyyət biz tərəfdədir. Bir az danışdı, telefon əlaqəsi kəsildi, mən elə bir hiss elədim ki, bir daha Emini görməyəcəyəm. Sonra zəng elədim həmən nömrəyə, cavab verilmirdi, elə bir Quran oxuyurdum evdə. Sonra ixtisarı da eləyirdim, zikrə batırdım Quranı, hələ şəhid ayəsi gəlirdi. Artıq hiss elədim ki, Emin şəhid olub. Sonra ayın 5-i xəbər gəldi ki, bəs axşam dillər bizə ki, Emin şəhid olub, bəs vayankamata gəlin. Torpağı da qorumaq dinlə, imanlandı. Aprel ayının 4-ü dan yeri təzə ağaran yəni vaxtlarda Emin Bağırov öz döyüş yoldaşları ilə erməni tərəfə hücuma keçmişdilər. Yəni öz torpaqlarımızı azad etmək üçün 41 dəqiqəyə Ohanyan xəttini darmadağın edib ermənidən geri almışdılar. Bir çox postları aldıqdan sonra, yəni minamyot qəlpəsi nəticəsində Emin şəhid olmuşdu.
Mənim oğlum şəhid olmamışdan qabaq imamın dilindən mərsiyələr deyilirdi. Deyilirdi ki, mənim övladlarım qurban olsun Quranın hər sətrinə. Nəsə o mərsiyə mənə çox toxunmuşdu. Bir dəfə əzan vaxtı idi, mən də ağlaya-ağlaya dedim ki, Allahım, elə mənim balalarım da qurban olsun Quranın hər sətrinə, qurban olsun İmam Hüseynin balalarına. Heç üstündən bir həftə keçmədi ki, Emin şəhid oldu. Eminin şəhid olma xəbərində ilk mən eşitmişəm. Mən dostlarımla marketdə idim. Bir nəfər gəldi, yaxınlaşdı, elə bazarlıq elədi. Soruşdu ki, bəs qardaşım, bu dağlı məhəlləsində şəhid var. Evini tanımırsınız. Mən ona biraz belə halım dəyişdi. Dedim, ona sən nə danışırsan, mənim qardaşım əsgərdir. Elə şəhid, o şəhid sözü deyəndə mənim ilk ağlıma gələn ad Eminin adı oldu. Bilirdim ki, yəni müharibə olsa bu uşaq gözünü qıpmadan canını verməyə həmişə hazır olur vətən uğrunda. Mən fəxr edirəm ki, mənim qardaşım Şəhid Emin Bağırov xüsusi təyinatlı qüvvələr ailəsinin bir mənsubu, bir üzvü olub və Emin Bağırov şəhidlik zirvəsinə yüksəldikdən sonra bu ailənin ən gənc xüsusi təyinatlı şəhidi kimi də qiymətləndirilir. Bir mən özümə arzulayırdım, həmişə Quran zad oxuyanda da deyirdim ki, ay Allah, mənə şəhidlik qismət elə də. Çox onu elə bir özümə qabağıma qoyum ki, inşallah Allah mənə şəhid elər. Elə oldu ki, 2016-da müharibə oldu, gəldi, evladım şəhid oldu, pis təsir elədi mənə. Elə bir ürəyimdə danışırdım ki, ey Allah Taala, mən özümü istəyirdim, oğluma nəsib oldu. Biraz elə bir belə ağır təsir etmişdi mənə. İmam Hüseynin elə bir müsibəti düşdü yadıma, biraz rahatçılıq, təskinlik tapdı. Mənim oğlum Emin şəhid olandan sonra mənim yoldaşımın təzi qalxırdı, halı pisləşirdi də. Bir dəfə Emin mənim yuxuma hərbi formada belə bu paltarda yuxuma girdi, əlində də avtom silahı var idi. Gəldi, dayandı evdə. Deyirəm, Emin, hardasan atam? Ax, sənə ata xəstələnib. Sən niyə gəlmirsən? Dedim, mama, mən gəldim ki, sizi görüm, gedim. Amma mənə izin vermirlər, mənim öz işlərim var. Mən qayıda bilmərəm. Çünki mən şəhidəm. Emin həyatda da olanda çox xeyirxah idi, xeyir işlərlə məşğul idi. Həmişə deyirdi ki, kiməsə yaxşılıq eləyim mama. Yaxşılıq da imandandır da. Hətta o şəhid olandan sonra da insanlar dedi ki, o bizim yuxumuza xeyirliklə gəlir, biz xeyir görürük. Bir nəfər əməliyyat olunmuşdu, narkozdan ayıla bilmirdi. O narkozdan ayılanda dedi, mən Emin Bağırovu yuxuda gördüm. Emin Bağırov məni sirkələdi ki, sən oyan, sənin hələ vaxtın bitməyib, sən həyatı qayıtmalısan. Elə heç deyib, bir dəqiq keçmədi, mən narkozdan ayıldım. Bir nəfər də deyirdi ki, biz kirayı qalırdıq, bizim qabaq tərəfdə hökumət evləri var idi, bina evləri. Emin yuxuda demişdi ki, o işıq gələn ev var, o sizin olacaq. Deyir, heç biz inanmazdıq ki, o ev bizə qismət olar. Neçə ay keçdi üstündən deyil, həmin o evi deyil, biz aldıq. Evet, bir nəfər Emini yuxuda görür. Emin deyir ona ki, bəs atamadığına suyu bağlasın. Su basıb oranı. Mən də gəldim, həyətimizə baxdıq. Sonra qəbrinin yan yörəsinə baxdıq, hər şey qaydasındadır. Bir neçə dəfə görər, girər yuxusuna. Axırda üçüncüdə elə bir bizim də başımız qarşı olub da, Eminin cümə axşamları qırxı çıxıb, hər özümüzə gələ bilmirik. Birdən yadıma düşdü ki, o həyətimiz var orada. Getdim elə həyətə baxmağa. Orada sən demə su partlayıb, basıb yekə bir gölməçəm elə gəlmişdi. Emin onu işarə edib ki, atama deyin ki, suyu bağlasın. Getmiş suda götürdüm. Bağladı.
Emin'in nənəsi, həmişə Emin adı gələndə onun gözləri dolur, ağlayır. O Emin'i həddindən artıq çox istəyirdi. Bir nəfər yuxuda görüb ki, mənim nənəmə deyin ki, ağlamasın. Mən hər gün gəlib nənəni ziyarət edirəm, mən onu qoruyuram. Nənəm, mənim qaynanam Emin'in nənəsi həmişə deyir, indi yuxudan duranda mən salam verirəm, deyir Emin'ə. Hiss edirəm ki, o mənim salamımın cavabını alır. Emin'in bir əskər yoldaşı var idi, uzun müddətdir evlənmişdi, evladı olmurdu döyüşlərdən sonra. Yatır yuxuda görür ki, Emin girir yuxusuna, deyir, biz sən narahat olma, Allah sənə bir evlad verəcək. Həli olur ki, elə ayılır, demişdi bizdə də elə danışırdı. Üstündən bir neçə aydan sonra xəbər tutdular ki, biz uşaqları dünyaya gələcək. Bir tanışımız var idi, yaxın adamımız var idi, dükanı var idi və Emin onun oğlu ilə dükanı işlədirdi. Elə oldu da, Emin şəhid oldu, mən dedim, bəlkə dükana borclu qala bilər, nəsə gətirə bilər, bəs getdim, dedim, bəs Emin ola bizim borcu var, uşağı nəsə götürüb, yadımızdan çıxıb. Dedi, ay, mən nə danışsan, Emin elə bir bizim dükana gələndən sonra dükanın bərəkəti də artmışdı, gəliri də artmışdı. Bir qohumumuz var, Həzi Mustafa əmi, rəhmətə gedib, Allah rəhmət eləsin. Gözəl Quran oxuyurdu da, qari Quran idi. Elə bir avazı çox həddindən artıq. Kim keçirdi elə, elə bir ki, onun pəncərəsi küçəyə baxırdı. Kim keçirdi istər-istəməz ayaq saxlayırdı da o avazın şirinliyinə. Elə bir rəhmətə gedmişdi, gördüm Emin gəlib, qanı qara. Birinci kərəm də onu demirəm, heç var Emin qəmgin olmayıb. Dedi ki, daha dünyanın ləzzəti qalmayıb. Mən başa düşmürüm, sənə nə yaşın var ki, sən o dünyadan ləzzət aldın, bezdiyib, Mustafa mi rəhmədə gedib, uşaq pis olmuşdu. Mənim oğlum Emin Bağırov xüsusi təyinatın gizirliyini oxuyub qutarmışdı. O həm vətənini çox sevirdi, həm də ailəsini çox sevirdi. Həmişə narahat edim, amma mən qardaşlarımı evləndirək, onlara toy edək, onlara hər şeylərini mən eləmək istəyirəm. Mənim oğlum arzusuna çatdı. Deyirdi, mənim ən böyük arzum uşaq qardaşlarımın xoşbəxt olmağıdır. Onları evləndirək, onlara toy edək. Mən özüm subay ölsəm deyib yoxdur. De ki, mənim qardaşlarım xoşbəxt olsun. Şəhid Emin Bağırovun ən böyük arzularından biri də olimpiya çempionu olmaq istəyirdi. O həmişə istəyirdi ki, bizim bayrağımızı yüksəklərdə dalğalandırsın. Olimpiya çempionluğu ona qismət olmasa da, ondan da daha yüksək bir zirvə, yəni ən ali bir zirvə, şəhidlik zirvəsinə yüksəldi. Mənə elə gəlir ki, yəni bundan o tərəfə, yəni ki, yoxdur da, yəni. Bundan yüksək bir zirvə yoxdur, yəni. Şəhidlikdən yüksək bir zirvə yoxdur. Emin Bağırov, yəni keçdiyi döyüş yolu ilə, qeyrəti ilə bütün gənclərimizə nümunə olurdu. Emin şəhid olduqdan sonra Eminin dostları var idi, döyüş yoldaşları var idi ki, məhz onlar Emin şəhadətə yüksəldikdən sonra Eminin yolu ilə getməyə, yəni özlərini arzulayırdılar. Bunlardan biri Eminin ən yaxın dostu, qohumu Vüsal Məmmədov idi. Sonra Binəqədi kəndindən Əli Cabbarov ki, yəni onlar Emin şəhid olduqdan sonra demişdilər ki, qardaşım, biz sənin qisası alacağıq, sənin yanına gələcəyik. Allah Taala yəni qismət elədi, onlar da şəhadət zirvəsini ucaldılar, Eminin yanında dəfn oldular. Eminin böyük arzusu var idi ki, biz Məşədi Kərbəla ziyarətinə gedik. Elə oldu ki, Emin şəhid olandan sonra bizi Məşədi ziyarətinə apardılar. Sanki mən yol boyu elə bilirdim ki, Emin bizi iləndi. İmam Rızanın haramında mən Emini hiss edirdim ki, Emin bizi ilə bir ziyarət edir. Hətta orada biz şəkil çəkdirdik, Emin də öz aramıza saldıq. Elə bil ki, Emin sanki Emin bizi ilə idi. Ziyarət boyu mən övladım yanımda hiss edirdim.
Biz Məşədi ziyarətində olanda mənim böyük oğlum Yağub Bağırovun ad günü idi. Həmən bu bayrağı mənim oğlumu orada şəhid qardaşı olduğunu görə onu ona hədiyə verdilər. Ümumiyyətlə Emin milli mənəvi və dini dəyərlərə yəni böyük hörmət bəsləyirdi, böyük dəyər verirdi. İmam Hüseyni ümumiyyətlə çox sevirdi Emin. Ona görə İmam Hüseyn məktəbinin məzunlarından biri idi. İmam Hüseyn əleyhissalam bizə həm ləyaqətlə yaşamaq, həm də şərəflə ölmək dərs öyrədib. Bilirsiniz də, eşitmişsiniz, mən də məsələn elə bir kitablarda yazırlar ki, əleyhissalam Allahın sirri, Allahın şiiridir. Bizim şəhidlərimiz də ki, əleyhissalamın sirri, əleyhissalamın şiiridirlər. Belə bir eşitmişim, dindarlardan eşitmişim ki, İmam Zaman Ağanın ordusunda bizim Azərbaycandan da əskərlərimiz olacaq, imamın ordusunda döyüşəcək. Mən yəqinəm ki, o əskərlərin içində Emin də olacaq mənim evladım. Çünki mən ona elə bir dini dərs də keçmişəm. Hüseynçi kimi böyütmüşdüm mən oğlumu. Bunu hamı da bilir ki, uşaq vaxtından Emin həm Quran oxuyan olub, həm imamımızın məclisində Hüseyn aşıq olub. Emin məktəb vaxtı bir sinif yoldaşına demişdi ki, mən şəhid olacağım, məni yüksək bir yerdə dəfn edəcəklər. Emin şəhid olduqdan sonra biz Emini dəfn elədik. Mən sonradan fikir verdim ki, həqiqətən də yəni Emin dediyi kimi, yəni yüksək bir yerdə dəfn olundu. Təzə-təzə yəni o uşağın bizə dediyi sözlər adi gəlsə də mən sonradan bildim ki, yəni Emin həqiqətən də yəni dediyi kimi də yüksək bir yerdə dəfn olundu. Emin ailədə çox mehriban idi, ata-anaya qarşı, nənə-babasına qarşı. Çox ata-anaya hörmət edən oğul idi. Həmişə deyirdi, mama hədis var, cənnət ananın ayaqlarının altındadır. Mama, gəl ayağından öpüm. Deyirdim, yox, atam, öpmə. Gəlib oturdu dizimin yanında. Çox məhəbbətlə, sevgi ilə danışırdı valideynlərinə. Həmişə də deyirdi, mən şəhid olacağım. Eminin bu gözəl xüsusiyyətləri, valideynə olan hörməti Allah Taala onu gətirdi, şəhidlik zirvəsinə çatdırdı. Mən oğlumla fəxr edirəm. Allaha min şükürlər olsun ki, mənə Emin kimi oğul verdi. Mənim yoldaşım axırıncı dəfə Eminlə danışanda telefon əlaqəsi kəsiləndən sonra yoldaşım çox pis oldu, elə ağlayırdı. Mən də həmişə Eminin adına sədəqə çıxardırdım. Deyirim yoldaşıma ağlama, qoruyan Allahdır. Mən həmişə Emincə sədəqə atırdım. Deyirim xeyirlisi Allahdan olsun. Allah xeyirlisi nədir onu versin bizə. Mənim oğlum Emin şəhidlik arzusunda idi. O getdi saadətə qovuşdu, öz arzusuna qovuşdu. Övladı verən Allahdır. Övladı mənə Allah vermişdi. Onu da öz yanına apardı. Şəhidlik zirvəsinə yetişdirdi mənim oğlumu. Allahım min şükürlər olsun.